Aslandan burada işləyirəm. Burada ofisiant işləyirəm. Hansısa bir 2-3 il var burada işləyirəm mən. Burada yəni biz belə şirniyyat vermirik, iqtisad vermirik elə də. Bizdə ancaq çayla varinazad veririk. Ola bilsin ki, onlar özlərindən gətiriblər onu. Biz düşmanımız çoxdur, ola bilsin ki, bu da düşmanlarımızdan biridir. Bizdə yəni özümüz varini ilə çay veririk, yəni sadə çay vermirik. O qırağdan kim nə gətirir, ona yəni cazə var bizdə. Yəni sizdən keçdən sayısmışam. Yox, yox, biz yəni mən burada çoxdan da işləyirəm. Mən yəni ki, ən azından mən görərdim, ən azından mən bilərdim ki, burada keks verdilər ya yox.